Bakının Xəzər rayonunda 1988-ci il təvəllüdlü Ələkbər şəxsi münasibətlər zəminində yaranan mübahisə zamanı Rəşada xəsarət yetirib. Ələkbər 8 aprel 2023-cü ildə gecə saat 4 radələrində Buzovna qəsəbəsi Alballıq yaşayış massivi Buzovna Maşdağa yolunun sağ hissəsində fəaliyyət göstərən Eşqin kafesində səslənən musiqini saxlatdırıb və istəyini deyib musiqinin səsləndirilməsini istəyib. Bu zaman onları sakitləşdirməyə çalışan həmin kafenin icradarı işlədən Rəşada qarşı gücünü nümayiş etdirmək və qalmaqal salmaq niyyəti ilə sonuncunu kafenin dəhlizinə çıxarıb. Ələkbər heç bir əsaslı səbəb olmadan ictimai qaydanı kobud surətdə pozan və şəxslər üzərində zor tətbiq edilməsi ilə müşahidə olunan hərəkətlər edib. Rəşadın ünvanına nalayiq ifadələr işlədib və söyərək əlində olan pivə bakalını stola vuraraq sındırıb. O, bakalın sınıq hissəsini silah qismində istifadə edərək Rəşadın sifətinə, sağ qulağına və sağ qoluna qəsdən vurub. Hadisəni törədən Ələkbərin barəsində Cinayət Məcəlləsinin 221.3 silahdan və ya silah qismindən istifadə olunan əşyalardan istifadə edilməklə törədilməsi zərər çəkmiş şəxsə zor tətbiq olunması ilə yaxud özgənin əmlakının məhv edilməsi və ya zədələnməsi ilə müşahidə olunan xülqanlıq hərəkətləri törətmək maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Ələkbər ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, aprelin 7-sində saat 21:00-da Buzovna qəsəbəsi Alballıq massivində Sokar yanacaq doldurma məntəqəsi ilə üzbəüz fəaliyyət göstərən Eşqin kafeyə tək gedib və yemək yeyib 0,5 litr butulka araq və üstündən də 2 bakal pivə içərək istirahət edib. Aprelin 8-də saat 02:00-da kafe bağlandığına görə oradan çıxdım. Özümə siqaret aldım. Saat 03:00-da yenə həmin kafeyə getdim. Kafedə yer olmadığına görə tanımadığım uşaqların əyləşdikləri stola yaxınlaşaraq onların yanında oturmağımı xahiş etdim. Həmin uşaqların yanında olarkən pivə sifariş verdim. Bir qədər pivə içdikdən sonra kafedə oxunan musiqi xoşuma gəlmədiyi üçün musiqini dəyişməsini tələb etdim, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, buna görə orada mübahisə yaradaraq ünvansız söyüş söydüyündən sonradan adını ona Rəşad kimi məlum olan və həmin kafedə işləyən şəxs ona yaxınlaşaraq dəhlizə çıxarım. Dəhlizdə Rəşadla mübahisəm yarandı. Həmin vaxt əlimdə olan pivə bakalını stolun vuraraq sındırdım. Bakalın sınmış qulp hissəsi ilə Rəşadın sifətinə, sağ qulağına, qoluna zərbə vurdum. Həmin vaxt orada işləyən Elvin əlimdən qırdığım pivə bakalının sınığını alaraq kafedən çölə çıxartdı. Bundan sonra evə getdim. Mən kafedə söyüş söydüyüm üçün mübahisə yaratdım və əlimdə olan pivə bakalının sınıq hissəsi ilə Rəşadı vuraraq ona xəsarət yetirdiyim üçün ilkin olaraq döyülməyim barədə 102 zəng xidmətinə məlumat verdim. Lakin məni heç kim döyməyib, xəsarət yetirməyib. Həmin vaxt əlimdəki pivə bakalını stola vuraraq sındırmışam. Bakalın sınmış qulp hissəsi ilə Rəşadın sifətinə, sağ qulağına, qoluna zərbələr vurmuşam, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs deyib ki, 2-ci Qarabağ müharibəsinin iştirakçısıdır. Azərbaycan Respublikası Prezidentinin 2021-ci il 24 iyun tarixli sərəncamı ilə Suqovşanın azad olunmasına görə və Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2022-ci il 21 aprel tarixli sərəncamı ilə Vətən müharibəsi iştirakçısı medalları ilə təltif edilib. İş üzrə zərər çəkmiş Rəşadın sözlərinə görə, Buzovna Maşdağa yolunun sağ hissəsində yerləşən Eşqin kafesini Elvinlə birlikdə icarədə işlədir. Həmin kafedə ilki xidmətçi Bilqeyis və Gülqız adlı işçilər var. Aprelin 8-də saat 3 radələrində kafedə oldum. Həmçinin kafedə müştərilər, xidmətçilər və şərikim Elvin olub.
Əli adlı tanıdığım, sonradan adının Ələkbər bildiyim şəxs kafeyə gələrək özünü qazi kimi tanıtdı. Kafedə oturan müştərilərin stoluna əyləşib, pivə sifariş verərək, pivə içdikdən sonra həmin şəxslərə mübahisə etməyə başlayaraq kafenin içində nalayiq söyüşlər söydü. Ələkbərin yumruqla stola zərbə vurmağı başladığını gördüm və ona yaxınlaşaraq sakitləşdirmək istədim. Ələkbəri kafenin dəhlizinə çağırdım və Ələkbər əlində pivə bakalı ilə sərxoş halda dəhlizə çıxıb pivə bakalını stola vurdum. Həmin vaxt birlikdə dəhlizdə Elvin də çıxdı. Nə qədər Ələkbərdən aralı dayandım. Onu sakitləşdirməyə çalışsam da həmin anda heç bir səbəb olmadan Ələkbər əlində olan pivə bakalının sınığı ilə əvvəlcə sifətimə, sonra isə sağ qulağıma və sağ çiynimə vuraraq xəsarət yetirdi. Səs-küyə kafenin dəhlizinə xidmətçilər, Bilqeyis və Gülqız, həmçinin tanımadığım müştərilər çıxdı. Bizi ayırmağa çalışdılar. Mən sir sifətim qan içində olub. Köməkləşərək Ələkbərin əlindən şüşə sınığını aldıq, zibillərin içinə atdım. Həmin kafedən çölə çıxardaraq evə yola saldılar. Mənim Ələkbəri vurmağa imkanım olmayıb. Nə də mən o fikirdə olmamışam. Ələkbərin məni vurması üçün zərbələrindən qaçmaq istəsəm də Ələkbər əlindəki pivə bakalını sınığı ilə mənə xəsarət yetirib, deyə zərərçəkmiş şəxs ifadəsində göstərib. Bu cinayət işinə Xəzər rayon məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Ələkbər 5 il 2 ay 29 gün müddətə azadlıqdan məhrum edilib, onun cəzasını məntəqə tipli cəzaçəkmə müəssisəsində çəkməsi müəyyən edilib.